Özü təqdim edir. Əmrohova Hicran Nurəddin qızı. Hicran xanım, bax bu indiki vəziyyətdə hal-hazırda işıqsız, qazsız, bu məcburi köçkünlər üçün binada yaşayırsınız. Nə baş verdi ki, siz bu binada yaşamağa məhkum oldunuz? Və sizdən başqa bu binada yaşayanlar var mı? Xeyr, bizdən başqa bu binada yaşayan yoxdur. Bir hal-hazırda 93-cü ildən məcburi köçkünü Tərtər rayonu 96 saylı texniki peşə məktəbinin yataqxanasında məskunlaşmışıq. 26 ildir burada yaşayırıq. Bu 26 ildir bu binada yaşamağımıza baxmayaraq, yəni yenə də acınacaqlı vəziyyətdə yaşamışıq. Nə biz bu binaya köçə 93-cü ildən gələndən, yəni kanalizasiyası, hamamı, zadı də heç bir yəni ifadəmə görə üzr istəyirəm, ayaq yolsuz zadı yoxdur. Yəni ümumiyyətcə olmayıb da 26 ildir bu binada əziyyət çəkməyə çəkmişik. Buna baxmayaraq cənab prezidentimiz Tərtər rayonunda məcburi köçkünlərə yer artırıb, qəsəbə saldırıb. Qəsəbənin də 27 hektarında cənab başçı Müstəqim Məmmədov özünə əkin-biçin yeri eləyibdir. Onun 23 hektarında məcburi köçkünlərə 34 dənə bina tikilibdir. Onun 30-u yəni belə demək çıxmasın, 3 blokludur. Onun 4 dənə binası, yəni 2 blokludur da, oradan da binalardan da kəsilibdir. Buna baxmayaraq, yəni biz yəni gördüyünüz kimi ana-bala olduğumuza baxmayaraq, yəni biz 3 ailəyik. Mən 15 ildə ayrı təsərrüfatam. Anam da ayrı təsərrüfatdır. Üstünüzə sağlıq, atamız rəhmətə gedib. Anamız ailə başçısı qalıb da təkdir. Bacım da hal-hazırda gördüyünüz kimi 2 dənə övladından, qız övladından ayrı təsərrüfatdır. Yəni bütün kommunalımız, zadımız, hər bir sənət sünnətimiz ayrıdır də. Nə olsun ki, ana-balayıq. Buna baxmayaraq bizi bacıma ev vermirlər. Anamla mənə bir otaqlı verirdilər. Səbəb nə göstərilir, verirlər? Heç bir səbəbi yoxdur, satırlar. Nə deyirlər? Deyirlər, pul verin, verin, yoxsa? Onun mavini Abbas müəllim bizdən pul istədi. Nə qədər? 3000 manat. Bizim də sözün düzü, birincisi pulumuz olmadı. İkincisi də qaldı ki, biz bunu pulla alacaqdıqsa, gedib bir yerinin həyat torpağından bir özümüzə alardıq, bir 2 sot, 3 sot. Gücümüz nəyə çatsa, elə özümüzə orada yavaş-yavaş bir daxal qaraldardıq, girərdik içinə də. Ta bu cənab prezidentimiz bizə bu şəraiti yaradıb, bunu bizə veribsə, biz niyə pulu ilə bunu almalıyıq? Bunu çünki bizə cənab prezidentimiz verib ki, sığınacaq da. Yəni, heç onu bizə də verməyib, bizə müvəqqəti sığınacaq verib. Allah qoysa, bir gün sabah torpaqlarımız alınar. Qaydarıq, yenə o qalacaq, kimə qalacaq, yəni Allah sağlığına qismət olsun. Buna baxmayaraq, Tərtərin icra başçısı Müstəqim Məmmədov dəfələrlə mən çağırıb, söyüb, təqqir eləyib. 73 yaşında anama deyir ki, anam qəbulunda olur, deyir ki, qadanalım, yəni mən bu vəziyyətdə, bu acınacaqlı vəziyyətdə yaşayıram. İrağız özdən erməninin dığası bəri keçəndə, ona harada yaralı yemək var qoyursunuz, harada yaxşı yer var açırsınız. Yəni, mən qoca arvat mənim haqqımdır da bunu tələb eləyirəm. Deyir ki, erməni səndən urvatlıdır. Gör, bu rayon rəhbərinə yaraşan sözdür. Bu, özünü harada hiss eləyir? Kimə arxaya indi bu? Kimə güvənir? Və siz etiraz elədiniz. Bəli, mənim özümü də prezident administrasiyasından zəng elədilər, göndərdilər bura Tərtərin icra başçısının üstünə. Dedilər ki, yəni, gedin ora, başçıya tapşırmışıq da, yəni nə lazımdır, köməklik olunacaq. Mən də ora gedəndə bu keçmiş rəis, Tərtərin rəisi, Rav Məcidov. Mən də icra hakimiyyətinə gedəndə, mən çağırdılar ora gedəndə, dedilər ki, gözləsin, gəldi rəis böyrümün çıxdı yuxarı, mənim nə işimə qalmışdı, yəni bilmədim də nə məqsədə. Sonra dedilər ki, çıxsın, qalxsın yuxarı. Çıxdım yuxarı, gözlədim, qapını döydüm, girdim içəri. Kameranı söndürdülər, çünki mən belə çəkiliş elətdirdiyimə görə onlara ağır gedib ki, niyə mən çəkiliş gətirmişəm də? Əlbəttə ki, mən bu pis vəziyyətdə yaşadığıma görə çəkiliş gətirməliydim.
Ki, qoy cənab prezidentimiz də görsün, bütün Azərbaycan xalqı görsün ki, Tərtərin icra başçısı məcburi köçkünün başına nə oyunlar açır. Orada gedəndə kameranı söndürdü, Rahim Məcidovla ikisi də cümdü məyə, təpi attılar. Mən deyirək ki, sən bir o qədər qudurmusa, deyirsən ki, Tərtəri ermənilər ala bilmədi, müstəqim Məmmədov Tərtəri alıb. Həqiqətən də heylədi. Tərtəri yağı düşmənlər ala bilmədi, müstəqim Məmmədov Tərtəri alıb. Necə edib onu? Cəmaatın özünün mağazinlərini dağıdıb, təzdən cəmaatın özünə satır pulu ilə. Cəmaatın öz torpağını alır, qayıdır cəmaatdan pul alır, satır özünə. Cəmaatın başına çox müsibət oyunlar açır. Deyə bu yapım binası, qabaq biz gələndə 93-cü ildə həmin bu bina, bu bizim evimizin yanında görkən bina, İzbir kassa idi. Bəli, o vaxtı İzbir kassa deyilirdi də. Yəni, sonradan da ora oldu yapım binası. Yapım binasını da təzdən ayrı yerə köçürdülər. Təzdən bu yapım binasını müstəqim Məmmədov özünə villa düzəldir. Mənə deyir ki, sən bir o qədər qudurmusan, mənim evimiz adı qoymusan YouTube-a, deyirsən ki, bu müstəqimin villasıdır, yapın binasını özünə villa düzəldir. Düz deyirəm, göz qabağındadır. Dəfələrlə məni polisə döydürdü, apardı şöybiyə, mənə cərmə yazdırdı. Özü mənə icra hikmətində çarvı rəisinə, ilkisdə o çıxan rəisinə. Mən döyürdülər, mənə təpizad attılar, mənə vurdular. Tərtərə qoyulan qaşqın kom var, möhlət məllim. Möhlət məllim olmasaydı, Tərtərin prokuroru Şıxəli məllim olmasaydı, mən çoxdan dəlxanadaydım. Allah Şıxəli müəllimin balasını saxlasın. Bugünkü günü mənim belə azadlıqda qalmağımın, belə danışmağımın səbəbi Şıxəli müəllimdir. Niyə? Tərtərin rəisi Rahim Məcidov, o çıxan rəisdən söhbət gedir. İndiki rəis yox, indiki rəis çox gözəl insandır. Kaş Allah eləyə bütün məmura, mən demişəm, Tərtərdə mən 3 dənə kişi məmurla qabaqlaşmışam. Bir Tərtərin baş hakimidir Nadir Əskərov. Bir də ki, Şıxəli müəllim, Tərtərin prokuroru. Bir də indi Allah Rami Sobovun anasına rəhmət eləsin. Ömrünü də uzun eləsin ki, Tərtərə belə bir gözəl rəis təyin eləyibdir. Elçin müəllim. Mən onlara minnətdarımı bildirirəm ki, 26 ildə mən 3-cə dənə kişi məmurla qabaqlaşmışam. Qalan hamısı kimə də xoş getmir, getməsin. Qalan hamısı dəmşalaq şeylərdir. Quranan da olsun. Gedirdin Rahim Məcidovun qəbuluna, kresloda yellənirdi. Elə bil yelləncəkdə oturubdu. Mən dəlxanaya baxıb, iynə vurub, həmin Tərtərin rəisi. Mən Tərtərin icra başçısı. Mən dəlxanaya yollayırdılar. Şəxsən Şıxəli müəllimin sahəsində, bax, mən burada yaşayıram. Ayrıca bir sual verim sizə. Sizin bu elektrikiniz nə vaxtdan kəsilib binanın və siz neçə vaxtdır, bax, bu belə vəziyyətdəsiniz? Fevral ayına məcburi köçkünləri cənab prezidentimizin tikdirdiyi evlərə köçülür, saldırdığı qəsəbələrə köçülür. Fevral ayından biz bax bu zülümü çəkirik. 73 yaşında yaşlı anamdır, xəstə, bax karavatdan da yıxılıb qolu sınıfdır, bu vəziyyətdədir. 73 yaşında arvad, qaranlıq. Nə işığımız yox, nə suyumuz yox, nə kanalizasiyamız yox, nə hamamımız yox. Çox acınacaqlı durumda yaşayırıq. Nə odunumuz yox, nə ocağımız yox. Bax, soyuqda pis günlə odun peçi qurmuşuq. O qarğa ki, gedir oradan buradan çöp yığır, gətirir ki, yuva qurur, balasına yuva düzəldir. Bax, qarğa kimi gedir oradan buradan çöp yığıb, gətirib o peçi atırıq ki, qoy bu körpələr xəstələməsin. Onunla da günümüz xəstəxanalardadır. Bir şey soruşur sizə. Bax, şikayət eləmişsiniz, deyirsiniz, prezident aparatına, məcburi köçkünlər komitəsinə. Hələ ki, deyirsiniz ki, bir irəliləyiş yoxdur məsələn. Xeyr, bütün prezident administrasiyasından belə telegrama vurmuşam, o yer qalmayıb, səfirlikdən belə hər yerə müraciət eləmişəm, Nazirlər Kabinetinə də, Ambusmana da. Mən onları qınamıram, siz niyə? Ambusmandan mənə cavab gəldi ki, bunlar götürüb yalanlan özlərinlə, məktuba özləri cavab verir. Məktub bizə çatmır ki, oradan bizə nə gəlir. Ambusmandan mənə məktub gəldi ki, Qaçqınlar komitəsindən ora məlumat verilib ki, bizi 28-ci binada evlə təmin olunmuşuq, 3 otaqlı köçürülmüşük. Amma xeyr, heç də elə deyil. Görünür ki, bugünkü günü özləri bir-birə yalan satır. Biz yenə acınacaqlı durumdayıq. Valla heç... Binadakı evlərin hamısı verilib, yoxsa boşdur, boş evlər var.
Çoxlu belə saysız hesabsız boş otaqlar var. Elə adam. İndi bu hal-hazırda. Fak, hal-hazırda boş otaqlar var. Bax, bir otaqlı da var. Qaçqın.com da bilir bunların hamısını. Bəli, bilmirlər orada sizə. Bilmirəm də, bax, maraqları nədir bilmirəm də, səbəb nədir bilmirəm. 15 ildir mən ayrı təsərrüfatam. Mənə anamın üstünə yazıb, pajar üstə yazsın, mən razıyam. Ana bala yazsın bizi bir yerə. Bə mənim bacım, iki dənə bax bu körpə uşaqla, o da yığılsın bir yerə, üç ailəni bir yerə. Mən onlara bir sənlə sual verirəm. Deyirəm ki, mən razıyam sizlə. Cənab prezidentimiz verdiyi fərmanı çıxart qoy ortalığa ki, üç ailəni birləşdirib bir yerdə ev vermək olar. Pajar üstə, mən prezidentimizin əmrinə tabiəyəm. Amma yoxsa siz prezidentin adından istifadə eləyib, bu cəmaata bu acınacaqlı vəziyyəti yaşadırsınızsa, sizə haram olsun. Gör bir rayonun rəhbəri, Müstəqim Məmmədov, onu mavinidir nədir, Abbas. Deyir ki, bizlə niyə dalaşırsınız ki, balıq başdan eylənir. Gör bunlar nə qədər əqidəsizdir ki, balıq başdan eylənir sözü nə deməkdir? Yəni, balıq başdan eylənir, deməli, bu cənab prezidentimizi nəzərdə tutur da bu şərəfsizlər. Bizim başımızda duran kimdir? Cənab prezidentimiz. Biz onun əmrinə tabiyyik. Bizə nə deyəsə, o bizim üçün qanundur. Amma belə şərəfsizlər üçün qanun deyil. Ağzımızı açıb danışırıb, məni hədəli. Mən yeni salmış qəsəbədə, Şıxaq qəsəbəsində, məcburi köçkünlərə salmış qəsəbədə mən süpürgəçi işləyirəm. Ora gələn müdürlərə deyir ki, bunu işdən çıxardın. Bunu, bəli, Müstəqim Məmmədov. Bunu qoymayın orada işləsin. Nəyə görə? Niyə işləməyim? Emmi vermirsən, işimi əlimdən alırsan, mənə bu zulümü verirsən. Niyə? Götürəndə ermənim ondan yaxşıdır. Ermənin atasına rəhmət. Bu ki, bu vəziyyətdə 73 yaşında arvadı bu durumda qoyub, bu iki körpəni bu vəziyyətdə qoyub, haram olsun deyə.